Müsahibimiz Azərbaycan elminin inkişafında böyük xidmətləri olan, hazırda Azərbaycan Kooperasiya Universitetinin Aqrar Sahənin və Sənayenin İqtisadiyyat Kafedrasının professoru, Mühacibat Uçot və Sənayenin Təşkili Fakültəsinin dekanı, Dərəl Əzməhanın köçbə kəndindən olan İqtisad Elmləri doktoru Nizami Cəlaloğlu Qafarovdur. Nizami müəllim, xoş gördük. Yaxınlarda İqtisad Elmləri doktoru elmi dərəcə almağınız münasibətilə sizi Dərəl Əz qəzetinin üzvləri və dinləyiciləri adından təbrik edirik. Sizə gələcək işlərinizdə uğurlar arzu edirik. Çox sağ olun. Mən də sizi çox sağ olun deyirəm. Zəhmət çəkib, vaxtınızı sərf edib gəlmişsiniz. Çox sağ olun. Sizə işinizdə uğurlar arzu edirəm. Nizami müəllim, elmi fəaliyyətə nə vaxt başlamışsınız və gələcəkdə hansı planlarınız var? Elmi fəaliyyətə 1988-ci ildə Şuşa Kənd Təsərrüfat Texnikumundan başlamışam. 2007-ci ildə Azərbaycan Kooperasiya Universitetində işləyirəm və gələcəkdə də öz fəaliyyətimi, elmi fəaliyyətimi davam etdirmək arzusundayım. Dərəl Əz mahalı haqqında xatirələriniz varmı? Varsa, Dərəl Əz bizim doğma yurdumuzdur. Dərəl Əz ümumiyyətlə Azərbaycan xalqı üçün böyük bir nemətdir. Deməli, Rusların və ermənilərin birləşməsi nəticəsindən 1920-ci ildə avqust ayında heç bir xalqın sorğusunu soruşmadan bizim mahalı Ermənistan SSR tərkibinə veriblər. Buna baxmayaraq biz öz adət-ənənələrimizi qoruyub saxlamışıq və orada 10 sinfi orta məktəbi başa vurmuşuq. Gözəl günlərimiz olub, gözəl təbiətimiz, sularımız, şəraitimiz çox gözəl olub. 1988-ci ildə erməni quldurlarının başladığı bu məlum hadisələrdən sonra məcburi olaraq öz torpaqlarımızı tərk edib Şuşa şəhərində məskunlaşmış. Sonra Şuşa şəhərində olan hadisələrdən sonra artıq Bakı şəhərinə gəlmişik. Hazırda da burada yaşayışımızı davam etdiririk. Nizami müəllim, burada sizin kitablarınıza rast gəldim, baxdım. Bu kitablar haqqında xahiş edirəm, dərsliklər haqqında, vəsaitlər haqqında danışmanızı xahiş edirəm. Çox sağ ol. Kitabların yazılmağı çox böyük zəhmət tələb edir. Bu sistem bunu bizim elm sahəsinin mütəxəssisləri çox gözəl bilir. Mən də bacardığım qədər çalışıb həmin kitabların nəşrə gəlməsində öz səy və bacarığımı əsirgəməmişəm. İndi də Allaha şükür bunlar var. Azərbaycan xalqının maariflənməsi, təhsilin davam etdirilməsi üçün bundan deməli istifadə olunur. Mən də bundan fəxr edirəm. Bizə məlumdur ki, elm dəryadır. Biz də çalışmışıq həmin dəryadan bir damlaya sahib olaq. Buna görə də deməli həyatımı sərf elədiyim bir elm sahəsində daimi axtarışda olmuşam. Daimi çalışmışam ki, deməli bu öz vəzifəmə uyğun olaraq, qarşıma qoyduğum vəzifəyə uyğun olaraq Təhsil Nazirliyinin standartları əsasında dərsliklərin, dərs proqramlarının, mühazirə mətnlərinin hazırlanması istiqamətində deməli işlər aparmışam və indi də arzu edirəm ki, bizə Allah ömür versin və gələcək işlərimizi bu istiqamətdə quraq. Bunların da hər birinin deməli əsəyə gəlməsi bizim böyük əməyimizin səyi nəticəsində olubdur. Sonda Dərəl Əz qəzetinin üzvlərinə tövsiyələriniz? Dərəl Əz qəzetinin əsəyə gəlməsində böyük zəhmətləri olan onun deməli ilk olaraq rəhmətli Həsən Mirzəyevə və onun yaradıcılarına, sonra bu işdə daimi fəaliyyətdə, daim axtarışda olan qəzetin təsisi Raquf Kamala mən təşəkkür edirəm. Bizim Dərəl Əz ağsaqqalı deməli Zeynal müəllimə öz minnətdarımı bildirirəm ki, və eyni zamanda Dərəl Əz kollektivin bütün nə qədər zəhmət çəkən üzvləri var, hər birinə öz minnətdarımı bildirirəm ki, bunlar bu yolda daimi axtarışdadırlar. Dərəl Əzizin deməli daimi gündəmdə olması, gələcək nəsillərə çatdırılmasında öz fəaliyyətlərini həmişə deməli
artırmış olsunlar və bizim gələcək nəsil qoyub bilsinlər ki, Dərə Ələz Mahalı necə bir mahal olubdur. Hazırda da onun davamçıları var. Biz sizə dərin təşəkkürümüzü bildiririk müsahibəyə görə. Sizə gələcək işlərinizdə uğurlar arzu edirik və fəxr edirik ki, bizim sizin kimi ziyalılarımız var. Evet, çox sağ olun. Mən də öz minnətdarımı bildirirəm sizə. Böyük zəhmət çəkmişsiniz. Bu işdə sizə uğurlar arzu edirəm. Bütün Dərə Ələz xalqına, Dərə Ələz cəmaatına uğurlar diləyirəm. Və onlar da qoy daimi axtarışda olsunlar, daimi sizin oxucularınız olsunlar ki, bizim bu alda deməli işimiz daha yüksək səviyyədə olar. Təşəkkür edirəm hər birinizə. Eyni zamanda mən Dərə Ələz xalqının bütün ziyalıları ilə fəxr edirəm. Hər birinin adını, hardasa mətbuatda rast gələndə mən onları fəxrlə dinləyirəm, oxuyuram, maraqlanıram və bununla mənə xüsusi zövq verir. Və sizlərə də can sağlığı arzu edirəm ki, belə gözəl işləri davam elətdirirsiniz. Dərə Ələz haqqında bizim gələcək nəsillə verdiyiniz bu gözəl məlumatlar tarixən unudulmazdır. Hər birinizə uğurlar arzu edirəm. Can sağlığı. Thank you.